Amerikanın səsinin efirində Bayram İskəndərov. Günün əsas xəbərləri. Rusiya-Azərbaycan sərhədində çox sayda azərbaycanlı polislə qarşıdurma nəticəsində saxlanılıb. Xəsarət alanlar var. Başda Daxili İşlər Nazirliyinin binası qarşısında aksiyaya cəhd olunub. Şimali Koreya, Cənubi Koreyanın defakto səfirliyini partladı. Türkiyənin 42 əyalətində maskalardan istifadə icbari elan edilir. İndi isə daha ətraflı. İyunun 15-də Rusiya ilə Azərbaycan sərhədində yüzlərlə azərbaycanlı etiraz aksiyası keçirib. 2 aya yaxındır sərhəd bölgəsində gözləyən vətəndaşlar ölkəyə buraxılmalarını tələb edir. Sərhəddə qalan azərbaycanlılar artıq bezdilər, hamısı qalxdı ayağa. 2 aya yaxındır ölkəyə qayıtmaq üçün gözləyən vətəndaşlar Dağıstanın Qullar qəsəbəsindəki sərhəddən ölkəyə buraxılmalarını tələb edir. Sosial şəbəkələrdə yayılan videolardan məlum olur ki, vəziyyət iyunun 16-sında Azərbaycana cəmi 240 nəfərin buraxılacağı məlum olduqdan sonra gərginləşib. Bizi burada öldürmək istəyirlər. Biz hamımız vətənə qayıtmaq istəyirik. İstəyirik ki, Azərbaycan dövləti vətəndaşlarına sahib çıxsın. Biz burada çox ağır durumda yaşayırıq, deyə etirazlardan biri deyib. Azərbaycan vətəndaşları sərhədə doğru yürüyüş etmək istəyib. Bu zaman əraziyə polis qüvvələri yer edilib. Polis qüvvələri havaya atəş açıb, göz yaşardıcı qaz və dəyənəklərdən istifadə edib. Etirazların dediyinə görə xəsarət alanlar və saxlanılanlar var. Sərhəd keçid məntəqəsi yaxınlığında ölkəyə keçmək üçün gözləyən Tovuz rayonunun aşağı Öysüzlü kəndindən olan Asim Tağıyev Amerikan səsinə müsahibəsində deyib ki, dünənki aksiya zamanı Rusiyanın amonu ilə qarşıdurma zamanı ən az 50 nəfər azərbaycanlı xəsarət alıb. 120 nəfər saxlanılıb. 2 nəfərin vəziyyəti ağırdır. Mən tanıdığım 2 nəfərin qabırğaları qırılıb. Tağıyev hesab edir ki, Azərbaycan-Rusiya sərhədində iyunun 15-də baş verən etiraz aksiyasının səbəbi 2 aydan çoxdur gözləyən Azərbaycan vətəndaşlarının ölkəyə buraxılmamasıdır. Belə ki, dünən buraya gələnlər ölkəyə buraxılır. Amma uzun müddətdir ki, gözləyənlər buraxılmır. Burada uzun müddətdir gözləyən insanların səbri artıq tükənib. Onlar hətta bir-birləri ilə mübahisə etməkdən çəkinmirlər. İnsanların səbirləri qalmayıb, deyə o qeyd edib. Rusiyanın Dağıstan Respublikasının Dərbənd rayon administrasiyasının başçısı Fuad Şahiyev bildirib ki, Azərbaycana qayıtmağa tələb edən insanlar 4 polis əməkdaşına hücum edib, avtomobillərini dağıdıb. Bu zaman əraziyə əlavə qüvvələr yer edilib. Hazırda sakitlikdir. Məsələ ilə bağlı Azərbaycan prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Dövlət Agentliyinə bildirib ki, Azərbaycan və Rusiya arasında dövlət sərhədinin Dağıstan istiqamətində Məhərrəmkənd rayonu Qullar postunda baş vermiş hadisə ilə bağlı təəssüfümüzü bildiririk. Onun sözlərinə görə 2020-ci ilin mart ayının sonu, aprel ayının əvvəlindən etibarən Azərbaycan və Rusiya arasında Samur sərhəd buraxılış məntəqəsi və beynəlxalq hava limanları vasitəsilə 2975 nəfər Azərbaycan vətəndaşı Rusiyadan ölkəyə geri qayıdışı təmin olunub. İyunun 16-sında Bakıda bir qrup fəal Daxili İşlər Nazirliyinin qarşısında polis zorakılığına son şüarı ilə etiraz aksiyası keçirməyə cəhd edib. Fəallar Bakıda karantin rejimi zamanı iyunun 7-si və 8-də Yasamal rayonu Dadaş Bünyətzadə küçəsində sakinlərlə polis arasında yaşanan insidentə etiraz edib. Sosial şəbəkələrdə polisin iyunun 7-sində bir neçə gənci karantin qaydalarını pozarkən saxladıqları zaman sakinlərin etiraz əlaməti olaraq zibilləri polislərin üzərinə atması əks olunan videolar yayılıb. İyunun 8-də səhər saatlarında Çevik polis alayının əməkdaşları Yasamal rayonu Dadaş Bünyətzadə küçəsindəki binada yaşayan bir neçə nəfəri saxlayıb. Polis adı çəkilən binanın bloklarına daxil olaraq sakinləri evlərindən zorla aparıb. Sosial şəbəkələrdə polislərin hərəkətləri əks olunmuş videolar yayılıb. Bu gün iyunun 16-sında aksiyaya cəhd zamanı Nərmin Şəhmərzadə polis əməkdaşlarına müraciət edərək bildirib ki, iyunun 7-sində vətəndaşlar sivil etiraz edib. Sakinlər zibil atmağa gedən bir nəfərin həbsindən sivil etiraz edib. Onlar zibil atıb. Həmin zibilin içərisində şüşə yox idi. Və heç bir polis əməkdaşı xəsarət almayıb. Polisin vəzifəsi vətəndaşların hüquqlarını qorumaqdır. Sizlər isə məhkəmə qərarı olmadan qanunsuz şəkildə vətəndaşların evlərinə basqın edirsiniz. Vətəndaşı yarı çılpaq vəziyyətdə ailəsinin gözü qabağında saxlayırsınız. Hələ bütün bu qanunsuzlukları videoda çəkmisiniz. Polis əməkdaşlarının bu cəsarət hardandır deyə o sual edib. Bu zaman polis əməkdaşları etiraz edənlərin qarşısını kəsib. Şahmarzadə polis tərəfindən saxlanılıb. Digər aksiya iştirakçıları isə polis zorakılığına yox şüarı səsləndirib və avtobuslara mindirilərək ərazidən uzaqlaşdırılır. Türkiyədə COVID-19-a yoluxma hallarının kəskin artması səbəbilə daha 5 əyalətdə maskalardan istifadə məcburi elan edilib. Beləliklə, Türkiyənin 81 əyalətinin 42-sində maskalardan istifadə etmək məcburidir. 81 Səhiyyə Naziri Fəxrəddin Qoca çərşənbə axşamı tweet paylaşaraq maskadan istifadənin Türkiyənin 81 əyalətinin 42-sində icbari olduğunu bildirib.
digər əyalətlərdə sakinlərdən ictimai nəqliyyatlarda, alış-veriş yerlərində və iri ticaret mərkəzlərində və başqa yerlərdə maska taxmaq, eləcə də sosial məsafə saxlamağı davam etdirməyə tövsiyə olunur. Virusla maskasız mübarizə edə bilmərik deyə Fəxrəddin Qoca öz Twitter səhifəsində yazıb. Hökumət iyunun əvvəlində kafe, restoran, idman zalı, park, çimərli və muzeylərin yeni açılmasına icazə verildiyi, şəhərlər arası səyahət məhdudiyyətlərinin qaldırıldığı, yaşlılar və gənclər üçün evdə oturmaq qaydalarını asanlaşdırdıqdan sonra Türkiyədə gündəlik yoluxma hallarında artım müşahidə olunub. Gündəlik yoluxma hallarının sayı əvvəllər 809 ətrafında olduğu halda son 5 gündə bu göstəricilər 1500-dən yuxarıdır. Ölkədə ümumilikdə 179.831 yoluxma halı və 4.825 ölüm halı qeydə alınıb. Türkiyənin Elmi Məsləhət Orqanının üzvü Pınar Oktay bəzi təcrid tədbirlərinin bərpasının mümkünlüyündən danışıb. Artım çox diqqətlə izlənilir deyə Oktay Haber Türk kanalına bildirib. Artıq bu şəkildə davam etsə biz tədbirləri qaytarmalı ola bilərik deyə o əlavə edib. Hürriyyət qəzeti yazır ki, Konya'nın mərkəzi əyalətindəki bir kənd dəfn mərasimindən sonra 22 nəfər yoluxma ilə karantinə alınıb. Şimali Koreya sərhəd yaxınlığında yerləşən Cənubi Koreyanın defakto səfirliyini partladıb. Bu, Pxenyanın Seulla vəziyyəti gərginləşdirmək üçün atdığı ən son addımdır. Cənubi Koreya mediası çərşənbə axşamı Koreyalar arası əlaqə ofisinin yerləşdiyi Kaesong sənaye kompleksi yaxınlığında partlayış səsi eşidildiyi və tüstünün olduğu barədə məlumat yayıb. Bundan bir neçə dəqiqə sonra Koreyalar arası əlaqələrdən məsul Seulun Birləşmə Nazirliyi binanın partladıldığını təsdiq edib. Şimali Koreyanın dövlət mediası da təsisin çox güclü partlayış nəticəsində dağıdıldığını təsdiqləyib. İdarənin dağılması Seula zərbə olsa da, bu adım əsasən simvolik məqsəd daşıyır. Çünki o aylardır istifadə olunmur. Cənubi Koreyanın işçi heyəti idarəni yanvarın sonunda koronavirus səbəbi ilə tərk edib. Şimali Koreya rəsmiləri ötən həftə boyu dəfələrlə 2018-ci ildə Koreya arasında əməkdaşlığı və dialoqu yaxşılaşdırmaq məqsədi ilə imzalanan bir sıra razılıq çərçivəsində təsis olunan bu lüzumsuz idarəni dağıtmaqla hədələyirdilər. Şimali Koreya, Cənubi Koreyanın Şimali Koreyadan qaçanlar və digər fəallarında sərhəd boyu anti-Pxenyan vərəqlər və başqa materiallar paylamalarının qarşısını almaq üçün müvafiq tədbirlər görülməsinə görə qəzəblidir. Pxenyan Seulun vərəqlərin paylanmasının qarşısını almaq üçün atdığı aqressiv addımlara məhəl qoymayaraq cavab tədbirləri görməklə hədələyib. Şimali Koreya daha öncə də dəfələrlə Cənubi Koreyadan iqtisadi və başqa güzəştlər əldə etmək üçün gərginliyi artırıb. Hazırda Pxenyan Seulun Koreyalar arası münasibətləri artırmaq istəməməsinə görə məyusdur. Qeyd edək ki, Kim Jong-un və Cənubi Koreyanın prezidenti Moon Jae 2018-ci ildə 3 görüş keçirib və görüşlərdən sonra gərginliyi azaltmağa, dialoqu artırmağa və iqtisadi cəhətdən qarşılıqlı əlaqələr qurmağa razılaşıblar. Lakin bu razılıqları həyata keçirmək Şimali Koreyanın nüvə proqramına tətbiq olunan beynəlxalq sanksiyalar səbəbilə çətin olub. Birləşmiş Ştatlar Şimali Koreyaya bütöv nüvə proqramından imtina eləmədiyi təqdirdə sanksiyaları yumşaltmaq niyyətində olmadığını bildirib. Və sonda, Cənubi Koreyada həyat yavaş-yavaş normala qayıtsa da, film sənayesi koronavirusla mübarizəyə davam etməkdədir. Kinoteatrlar müştərilərini özlərinə cəlb eləmək üçün yeni üsullar axtarır. Ətraflı növbəti sujetimizdə. Cənubi Koreyanın əksər kinoteatrları COVID-19 pandemiyası boyu açıq qalıb. Bir neçə yeni film nümayişlərə başlasa da, insanlar kinoteatrlardan uzaq qalırlar. Ölkənin ən böyük teatr şəbəkələrindən biri müştərilər və işçilər arasında əlaqəni məhdudlaşdırmaqla onları geri qaytarmağa çalışır. Popcorn buradadır və güzəş stendi avtomatlaşdırılıb. Gəzən robotlar isə bilet yoxlayanları əvəz edib. Üzlü olmaqdan daha yeyənikdir. Buna görə qonaqlar özlərini daha etibarlı hiss edə bilərlər və daha indi bura çox əla və maraqlı bir yerdir. Cənubi Koreyanın kino sənayesi bu ilin əvvəlində ən yüksək pillədə qərar tutmuşdu. Qara komediya janrında çəkilən Parazit ilin ən yaxşı filmi nominasiyasında Oscar mükafatını qazanmışdı. Koreyanın Film Şurası bildirir ki, koronavirus sayəsində bilet satışlarında bütün dövrlərin ən aşağı göstəricisi qeyd alınıb. Hazırki vəziyyətdə bu filialdakı bu qeyri-ənənəvi kinoteatr yalnız sınaqdır. Bu proqramın necə getdiyinə əsaslanaraq, bu xidmətlərin digər yerlərə təqdim olunub-olunmayacağına qərar verəcək. Kənar şəxslər və ya robotlarla daha az təmasda olmaq istəyən film həvəskarları üçün başqa bir seçim də var. Koreyalı bir çox film həvəskarları maşınlarında təhlükəsizlik içərisində böyük ekran axtarır. Pandemiya zamanı bəzi açıq hava kinoteatr sahibləri bilet satışlarının artdığını söylüyür. Koronavirusdan əvvəl iş o qədər də yaxşı deyildi, ancaq virus yayılmağa başlayandan
Bilet satışları 30% artdı. İndi isə normal vəziyyətə qayıdır. Park deyir ki, müştərilər burada özlərini təhlükəsiz hiss etsələr də, yeni filmlərə baxa bilməyəcəklərsə gəlməyəcəklər. Bugünlük bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov. Sizə sağollaşıram. Hələlik.